Bana belə, oturduğum yerdə qardaşı bilə düşdü. Bəs başqa vaxtı deyirdin ki, mən dilimdən adam döyürəm, kriminal aləm belə getdi, Varavskoy aləm belə gəldi, ay belə eləyərəm, elə eləyərəm. Nə oldu desən, kim bilə o hacıma? Mafiyozdur, şimdi nədir? Nədən qorxursan, Şəmindən şöş olan yerdə mafiyoz, mufiyoz, hacı kimdə? Gedərəm otağa, girərəm onun beləncəsinə, düz ağzının içinə soxaram bunu. Atarım iki tane kılandasından diyerim, şirinlemişin olmasın, ağzını cırarıq. Ne bilecek ya zarjkalka de, hiç yan burada. Ana ne akmak, ne zarjkalka, ne şirin ala, siz neden danışırsınız? 6 aydır kanalizasyon pulunu verenmişsiniz, dayı oturmadı, buz çol gibi kalmayın. Ne açma, ne davranış? Yaxşı, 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 dayı, bayağı, ağzına gelen danışma. Şöşe, sen gelirsen bizim o felaket kardeşimize. Deyirsen ki, gelsin təcili toplantıdır, bakmadan indi ağıl ağıldan üstündür. Ne? Felaket? Ala kül mənim başıma ye, kül mənim başıma. Şirin, öl, dirilmə. Nə felaketdir, nə felaket mənim söhbət məhəlləmə sağ olsun. Felaket, ala felaket gördüm də bir gün onun söhbətində. Getdi oğlanı vurmadan dostum vurdu, oturdu sağlayır. Gizimə çörəşəm. Zəng elə ona. Felaket.